İçəri şəhərdəki olan, deməli, Qoşa Qala qapısının yuxarısındakı balaca qapını evet. Hacı Nəlaqin Tagiyev tikdirib, fikir verginən. O Tagiyev yox ha, başqa bir Tagiyev, hansı ki İçəri şəhərin sakini olub, milyoner olub, imkanı olub, o qapını açdırıb ki, deməli, Kubika, bilirsən harada idi, şey, Azdramanın yanında. Azdramanın qabağında. Azdramada... Azdraman yerində karvansarı olur. Karvansarı olur. Bayır şəhərin aşağı karvansarı. İsmən nə deyir? Üstə də məktəmin, bizim yerimizin yerimizin. Orada Hindistandan zaten gələn tacirlər şərait yaradıblar ki, cəmaat burada pul qazansın. Şey alsın. Həqiqətən də o Kubinkanı deyir, mən köçürtdüm bura ki, Sabir bağının yanına. Gəlsinlər, alveri eləsinlər içəri şəhərdən də. Yaxın olsun. Nə boydana böyük soğumuş görübü. Həqiqətən də onlar fəaliyyətdə olublar. Yaxşı fəaliyyətdə olublar. Çəkirlər özlərini də elə aparırlar ki, içəri şəhəri xeyir vermək üçün. Həmin o Hacı Zeynalvudun Tagiyev çox böyük soğumuş. Sovetin Qasım Əliyev kimi ümumiyyətlə çox gözəl insan. Sistemində çox gözəl insan ikinci bir adam oldu. Oldu. Həm Bakılılara hörmətdə çox, onlara çox, çox, çox mehribancılıqdır. Yəni onun sürücüsü bilirsən də Məhməd Ağa. Bilirəm Məhməd Ağa. Mən də hələ orada olurdum da. Böyük, kiçik. Fermanski dalan birdə olurdum. Məhməd Ağa ki, bizim Eldarın dayısı. Onlar bunlarla çox mehriban münasibət idi. Mədəni adam idi, yaxşı adam idi. Başım mənim çox böyük. Onun çıxmasının da səbəbi başqa şey. Yox, o sonra qayılmadı da, ona təklif edənlər dedi, yox, artıq bu heyyət var. Yox, çünki o bir sürü adamdır. Mədəni yerinə bir başqa adam gələndə... Əhali, ərazi, bütünlüyünə, müəyyən, uzun müddətli mədəniyyətə sahib olan bir ərazi idi. Yəni, burada Bakılı sözü, Bakılı sözü. Milliyyət sözü deyirdi. Bakılı deyirdi, içində. Yahudisi də, mədəniyyəti də, hər millətin nümayəndəsi vardı, özdə özlərinin arasında heç bir ayı seçkili yox idi. Ay, sən kimsən, mən ki, mənim söhbəti yox. Yəni, bunlar nədir? Bunlar görməmişlər, yəni bunlar bu əqidəsiz, indiki ocaq dağıtırlar, bu məmurlar olsun. Bunların nə əqidəsi var, nə gördüyü bir, bildiyi bir tarif yox. Mədəniyyət yox, nəmədi? Tamahkar ticaret. Əvvəl o sökülməməlidir tarixi. Tarixi olmaq üçün də proqram yazdıq, proqram verdik. Proqramı sən kim imzalayır? Mənə bir dənə qarşılığı yox olmaq gəldi. Orada da iki kilə Həsənov, arxitektor. Baxşəbətdə uzun müddət imzalayıb də, deputat idi də. Baxşəbətin deputatı idi. Zadın mənim direktori. Bu, indi sad otururaq, diasporanın mərkəzinin başçıları oturur. Onlar hamısı, bunlar hamısı nədir? Bunlar bütün o tarixləri bilməyənlər oturublar kürsülərdə və neynirlər? Tez qap götürür. Neyə götürürsən, ey bedba? Bir şeyi ki, sən haram eləmişsən. Tənəlin haram, yedin haram, davamında haram. Ya, bunlar hamısı nədir? Bunlar hamısı qiyamət otunu, İçinə girənlərdir. Otun alovun içində də kül olacaqlar. Yanacaqlar, çıxacaqlar, bir də girəcək. Ta o vaxtdan ki, 50 mini. Sən 50 ili dözə bilmədin. Tamahı saxlaya bilmədin. 50 mini yanacaqsan sən. Bunlar hamısı dindən bir xəbər, mədəniyyətdən bir xəbər, Allahdan bir xəbər. Heç kəsi tanımayan və heç neyi saymayan. Bir də neyi sayır? Həməni filan kəs bu vəzifəyə qoyub, onun qulu nökəriyəm. Vedvaq da olur Vedvaq. O getdi də, götürdülər onu, atdılar qırağa. Kimin idi nökərsiliyi deyirsən?